sülh istəmirsinizsə, biz de istəmirik. Bu nə deməkdir? O deməkdir ki, nəticədə yeni bir müharibə ola bilər. Yəni bunu istisna etmək olmaz. Mən elə başlayam ki, bu xəbərdarlıqdır. Yox, əlbəttə xəbərdar. 10 min nəfər deməli, silahlılar, Qarabağda erməni silahlılar, qeyri-qanuni silahlılar indi hal-hazırda Qarabağdadırlar. Nə qədər ki, onlar orada dayanacaqlar, bir o qədər də bax, bu belə deyək də, yeni münaqişənin alovlanması üçün zəmin var. Əgər onlar bunu eləmək, yəni yeni münaqişəni, yeni müharibəni eləmək istəmirlərsə, onda düşünsünlər. Yox, biz bu xəbərdarlıq, elə bu xəbərdarlıqdır. Yeri gəlmişkən, Cənab Prezident onu Şuşadan verib, Qarabağdan verib. Yəni bilin ki, biz rahat, belə deyək, binoklə buna baxa bilməyəcəyik və əlbəttə ki, konkret addımlar atacaq.